Kleopatra'nın her gün eşek südü ile dolu vannada saatlerle uzandığını yəqin ki eşitmişsiniz. Səbəbi sadə idi. O gözəlliyini qorumaq, dərisini qırışlardan uzaq saxlamaq üçün belə edirdi. Medicina az xəbər verir ki, elm adamlarının uzun müddət sürən araşdırmaları bir çox xəstəliklərin müalicəsində eşək südünün əvəzsiz olduğunu təsdiq ediblər. Avropada eşək südünün 1 litr 100 dollar civarındadır. Xərçəng xəstəliyinin növləri arasında ən təhlükəlisi hesab edilən yoğun bağırsaq və qırtlaq xərçənginin ən etibarlı dərmanı eşək südüdür. Bunu aparılan araşdırmalar sübut edib. Dünyanın bir çox ölkəsində hələ indi müalicəvi əhmiyyəti kəşf edilən eşək südünün faydaları çox qədimdən Azərbaycan xalqı arasında da bilinirdi.